Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bu günəli sizə Daniel Gollmanın intellekt nəzəriyyəsini, emosional intellekt nəzəriyyəsini təqdim edəcəyik. Müəllimlər, əvvəldə biz bu ə, nəzəriyyəni sizə təqdim etmişdik, lakin bu dəfə yeniliklə qarşınızdayıq. Əlbəttə ki, testlərlə izahını edəcəyik. Əvvəcə sizə əsasları xatırladım, sonra isə testlərimizə keçid edək. Daniel Gollmana görə, müəllimlər, insanın 2 zəkası var. Bunu necə izah edəcəyəm sizə? Məsələn, bir insan həddən artıq kasıbçılıq çəkir. Daha sonra müəyyən bir işlərlə məşğul olur, zəhmət çəkir və orta təbəqəyə çatır. Lakin ona sual verdikdə ki, hər şey yaxşıdırmı? Hər şey, e, məsələn, rəvan gedirmi işlərin? O bu zaman cavab verir ki, "Bəli, hər şey yaxşıdır, işlərim çox gözəldir." Lakin bu insan kövrəlir gözləri dolur. Demək biz nə edirik? Fikir veririk ki, həmin insan danışdı ki, mənim işlərim yaxşıdır, onda bəs bu niyə ağlayır? Çünki müəllimlər onun danışdıqları e, belə deyək də, rasionall zəkadır. Sözləri rasionall zəkayə aid edilir. Lakin kövrəlməyi, e, əgər göz yaşları axıdırsa, bu olur emosional zəka. Yəni bu insanın dedikləri ilə emosiyaları üst-üstə düşmədi və hətta olub bitmiş bir vəziyyəti biz sonradan xatırladıqda kövrəliriksə, bu yenə bizim o kövrəlməyimiz, göz yaşlarımız aid olacaq nəyə? Emosional zəkayə. Yəni emosional intellekta. İndi səkəcək digər məqamlara, bir də sizə müəllimlər belə bir şey deyim, emosiyaların düzgün idarə olunması üçün insan emosional intellekta sahib olmalıdır. Yəni lazım olanda bəzi, bəzi emosiyaları gücləndirir, bəzlərini zəiflətmək qabiliyyəti məsələ emosional intellektin ö, məhsuludur. Belə bir şey deyə bilərəm sizə ki, ə, emosional intellekt də irsiyyətlə ötürülən bir intellekt deyil. Yəni bu sonradan həyat boyu dəyişir, inkişaf eləyir. Həyatda təcrübə topladıqca ə, emosional intellekt də təkmilləşir, formalaşır insanda. İndi keçirik digər məqamlara. Emosional intellektin 4 komponenti var, müəllimlər. Bu 4 komponentdən birincisi olur özünü dərk, özünü idarə etmək, sosial məlumatlıq, münasibətlərin idarə olunması. Müəllimlər, yadda saxlayın, özünü dərk nədir? Yəni mən bunu nəyə görə etdim? Özü özünü mühakimə etməlidir insan bilməlidir ki mən nəyə görə əsəbləşmişəm. Səbəb nədir ki əsəbləşmişəm? Səbəb nə idi bu reaksiyanı verdim? Ümumiyyətlə bu davranışı niyə etdim? Bax bunlar olur özünü dərk. Özünü idarə etmə odur ki ümumiyyətlə bəlkə də mən qarşımdakını düzgün anlamıram. E, görəsən həqiqətən də bu vəziyyət belə idi. Bu olur özünü idarə etmə. Yəni əsəbləşsə də özü özünə sual verir ki, həqiqətənmmi mə mən düzgün başa düşüb əsəbləşirəm, yoxsa səhv anlamışam. Və sosial məlumatlıq nədir? Empatiya deyirik biz bunu, özünü başqasının yerinə qoyma. Mən onun yerində olsaydım, yenə həmin reaksiyanı verərdimmi? E, məsələn, o davranışı mənə etsəydilər, mən necə qarşılıq verərdim? Yəni özünü digərinin yerinə qoyur, vəziyyəti, situasiyanı dərindən anlamağa, dəyərləndirməyə çalışır. Bir də var, müəllimlər, münasibətlərin idarə edilməsi. Münasibətlərin də idarə edilməsi nədir? Əlbəttə ki, emosional intellektin əsas vacib aspektlərindən biridir ki, insan cəmiyyətdə, ümumi məsələn, ictimaiyyətdə ünsiyyət qura bilsin, münasibət yarada bilsin. Bunun üçün də nə etməlidir insan? verbal və qeyriverbal ünsiyyət qurmaq istəyirsə, kimləri isə inandırmaq istəyirsə, liderlik yaramaq, yaratmaq istəyirsə, bu zaman insan düzgün ünsiyyət, münasibət qurmalıdır. Bunun çünki də bu belədir. Hər bir şeyin üzərindən keçməyi, yəni günahlandırmazdan əvvəl bir dərindən düşünmək lazımdır. Bəlkə mən düz başa düşməmişəm gərək onu günahlandırmazdan əvvəl məsələni dəqiqləşdirərdim bax bunlar nəyi göstərir bizə yəni bir növ biz özümüzü ifadə eləməyə bacarmalıyıq çalışmalıyıq ki vəziyyəti dərindən dərk eləyək sonra reaksiya verək yəni belə bir fikir də hətta səsləndirilib ki Yəni hamma əsəbləşə bilər. Aristotelin fikirləridir bu. Hamma əsəbləşə bilər, lakin düzgün adama lazımi vaxtda və yaxud miqdarında əsəbləşmək, ə, özünü idarə etmək heç də asan bir iş deyil, yəni biz elə özümüzdə. İndi isə keçək testlərimizə. 1-ci testimiz belədir. Elgün sinif yoldaşına hərslənib onunla dalaşır. Bu zaman müəllimə onları ayıraraq Elgünlə söhbət aparır, ona suallar verir. Şagirdi bu vəziyyəti düzgün dəyərləndirə bilsin deyə. E, məsələn, müəllimlər belə bir suallar verir ki, səncə bu yaxşı davranışdırmı? Bu davranışının səbəbi nə idi? Demək, müəllim bu sualları şagirdə, yəni Elgünə nə üçün ünvanladı? Vəziyyəti düzgün dəyərləndirə bilsin. Yəni Elgün hər şeydən əvvəl birinci özünü dərk edə bilsin. Səncə bu yaxşı davranışdırmı mən edirəm? Görəsən mən bu davranışı nəyə görə etdim? Bax, demək bu nə oldu? Özünü dərk. Düzgün cavabımız C variantı. 2-ci testimiz. Günel sevincdən qələm istəyir. Sevinci isə yoxdur deyir. Bu zaman Günel inciyir, sevinci acıyır. Bu zaman müəllimə Günelə yaxınlaşaraq vəziyyəti bilib, Günelə sual verir. Bəlkə sən onu düzgün anlamamısan. Demək, e, sadəcə Günel inciməməli idi. Bəlkə həqiqətən də sevincin öz istifadə etdiyindən başqa qələmi yoxdu deyə bu sözü deyib. Deməli burada Günel nə etməli idi? Dərindən düşünməli idi və bunun üçün də nə lazımdır? Özünü idarə etmə bacarığı. Bəlkə sən onu düzgün anlamamısan. Yəni bunu anlamalı idin, sonra bu hərəkəti etməli idin, bu reaksiyanı verməli idin. Özünü idarə etmə. A variantı düzgün cavabımız. 3-cü testimiz. Müəllim şagirdlərə sual ünvanlayır. Sizin etdiyiniz kobud davranışı sizə qarşı etsəydilər, siz nə edərdiniz və nə üçün? Müəllimlər, bayaq dedik Bizə bu davranışı etsəydilər mən nə edərdim? Sən onun yerində olsaydın nə edərdin? Demək ki, bu nə oldu? Özünü başqasının yerinə qoyub onun hisslərini anlamaq, vəziyyətini yaşamaq. Bu nə adlanır? Empatiya hissi. Demək ki, empatiyanın ikinci adı nə idi? Sosial məlumatlıq. Düzgün cavabımız da olur C variantı. Digər testimizə baxaq. <laughs> Yoldaşınız sizə vəziyyəti açıqlamaq istəyir. Onu sona dək dinlədinmi? Məsələn, 2 dənə dalaşan bir şagird, müəllim bunları kənardan seyr edir. Sonra birinin yanına çağıraraq deyir ki, "O sənə vəziyyəti açıqlamaq istəyirdi. Sən də ona əsəbləşdin. Onu sona dək dinlədinmi? Demək, sona qədər dinləmə qabiliyyətimiz yoxdursa, bir insanı sonadək dinləmiriksə, aktiv olaraq onun fikirlərini dəyərləndirib, sonra reaksiya verməyi bacarmırıqsa, demək ki, bizdə münasibətlərin idarə edilməsi problemi var. Düzgün ünsiyyət qurmaq üçün insan özü özünə suallar verməlidir. Səncə mən dostumla bir-birimi yaxşı başa düşürəmmi? Ünsiyyət zamanı mən insanları sona qədər dinləyirəmmi? Ümiyyətlə bu müzakirələrdən məsələn artıq neçənci dəfədir eyni hadisə yaşayıram. Bunlardan nə, nəticə çıxarmalıyam. Yəni özü özünə bu sualları verir və olur münasibətlərin idarə edilməsi, yəni düzgün idarə edilməsi, düzgün ünsiyyətin qurulması. Bu da olacaq elə düzgün cavabımız C variantı. Müəllimlər yadda saxlayın ki, özünü dərk, yəni insan özü özünü mühakimə edir. Mən bu davranışı doğrumu etdim? Özünü idarə etmə. <coughs> Vəziyyəti tam anlamamış hansısa reaksiyanı verirsə, bu özünü idarə etməyə aiddir. Sosial məlumatlıq, yəni empatiya, özünü digərinin yerinə qoymaq Mənə bu davranışı etsəydilər, mən nə reaksiya verərdim? Mən necə olardım? Bir də münasibətlərin idarə edilməsi. Yəni düzgün ünsiyyət qurmaq üçün sona qədər və aktiv şəkildə dinləməliyəm ki, düzgün reaksiyanda verib və düzgün formada ünsiyyəti, münasibəti qura bilim. Bu qədər müəllimlər izahımız. <coughs> İnanıram ki, izahımızı tam olaraq bəyəndiniz. İnşallah şərhlərinizi gözləyirik və abunə olun.